Bir neçə gün davam etmiş qeyri sabit hava şəraiti və aramsız yağan yağış səbəbindən Ağcabədi rayonunun Taxta Köhbü qəsəbəsində fərdi yaşayış evlərinin həyat yanı sahələrinə yağış sularının dolması ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə müraciət daxil olub. Müraciət əsasında Nazirliyin Qarabağ Regional Mərkəzinin və Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri əraziyə cəlb olunub. Görülmüş tədbirlər nəticəsində həyat yanı sahələrə dolmuş yağış sularının çəkilərək kənarlaşdırılması təmin edilib.